Noyabrda şanslı olacaq bürclərin siyahısı açıqlanıb. Gəlin başlayaq. Qoç. Noyabr ayında qoçlar aktivliyin sürətli artımını və karyeralarında əhəmiyyətli uğurlar əldə edəcəklər. Qoçların enerjisi və qətiyyəti məqsədlərinə çatmaqda əsas amillərdən biridir. Şirlər. Şirlər noyabrda başqalarının diqqətini və dəstəyini cəlb edərək parlaq parlayacaqlar. Bu ay özünü həyata keçirmək və karyeranızda və ya münasibətlərinizdə yeni zirvələrə çatmaq üçün əla vaxt ola bilər. Oxatan. Oxatan müsbət dəyişikliklərə və genişlənən üfüqlərə sadiq qalacaq noyabr ayında, xüsusilə səyahət və təhsil sahələrində yeni imkanlar tapa bilərlər. Xərçənglər. Xərçənglər noyabrda münasibətlər və ailə həyatı sahələrində uğur gözləyə bilər. Bu ay yaxınlarınızla əlaqələri möhkəmləndirmək və ailə məsələlərini həll etmək üçün əlverişli vaxtdır. Buğa. Noyabrda buğa maliyyə işləri və maliyyə vəziyyətinin sabitləşməsi üçün əlverişli olacaq. Bu ay sərmayələr və maliyyə planlaşdırmalarında uğurlu gəlir ola bilər.